Bugün sizlərə Qazax rayonu ərazisində olan tarixi abidələrdən biri haqqında, yeddi qardaş piri haqqında danışmaq istəyirəm. Bu abidə Qazax rayonunun Dəmirçilər kəndinin cənub-qərb qulağında Qapaqlı Dərə məhəlləsinin qurtaracağındadır. El Ağsaqqalı Oruc Avdıoğlunun rəvayətinə görə, Nuh əyyamında yağı bu obaya hücum etməyə hazırlaşır. Cəmaat bundan xəbər tutur. Ərənlər gecə gündüz kəndin qulağında 7-7 keşik çəkirmişlər ki, təhlükəni kəndə vaxtında xəbər versinlər. Növbə 7 qardaşa çatır. Ataları deyir ki, ay oğul, gəlin biriniz evdə qalın, mən sizlərin birini əvəz edərəm. Lakin qardaşlar razılaşmırlar ki, yox atacan, olmaz. Yeddisi də növbətçiliyə gedir. Allah kör şeytana lənət eləsin. Sabaha yaxın qardaşları yuxu aparır. Namərd yağı pusqudaymış. Qardaşlar gecənin bir vaxtı səs-küyə ayılıb görürlər ki, bəs mühasirədədirlər. Yeddisi də ürəyində yalvarır ki, ay Tanrı, bizi düşmən əlinə salıb xar eləmə. Tanrı da çıxış yolunu bunda görür ki, bərk yağış yağdırıb, oraya ildırım salır. Oba həmin səsdən oyanıb, tədbir görməyə başlayır. Ərənlər isə daşa dönürlər. Yağı atlılarının çoxu kəndə doğru çapanda həmin daşlara ilişib, küyüxünc olurlar. O zamandan bura pir olub. Baş-başa vermiş sərt daşlar indi də diqqəti cəlb edir. Görünür bu inanc yerinin tarixi çox-çox qədimlərə, insanların daşa, ağaca, suya inam etdikləri totemizm əyyamına gedib çıxır.